Herkese salam, kanalıma ve yeni bir videoma hoş gelmişsiniz her biriniz. Yemek pişirirdim. Dünen de vlog çekmemiştim diye dedim. Bugünlerim mütlük vlog çekeceğim sizler için. Çünkü bugünlerim vlog paylaşmalıydım. Ama ki paylaşmamışam. Çünkü çekmemiştim. Ona göre de paylaşım etmemişim. Buna bakın. Görün nece güzel petenekdi. Hinduşka petenekdi. Bunu böyle ayrı-ayrı satırlar. Burada elə bir ki hinduşkanın bududur, pətənəkdir, hansı hissəsini istəyirsənsə ayrı-ayrı satırlar da. Mən də pətənəyini aldım. Dedim, yemək pişirim. Çünki bugünlərim işlərim çoxdur düzü. İşlərim deyəndə bağdan göy-göyərti yığacam. Amma ki, yağış imkan vermir ki, bağdan göy-göyərti yığam. Həm döyüğü bişirəcəm, həm ispanaqlı börək hazırlayacağım. Hamısı göy-göyərti yığılmalıdır da hamısının. Amma ki, yağış dayanmır ki, mən işlerimi görüm. Çünkü döyüğanı dünən bişirəsiydim. Dünəndən yağış dayanmadı. Dedim, bugünlərim yağış yağsa da belə onu yığıb bişirəcəm. Çünkü Yusuf neçə gündür ki döyüğə istəyir. Ona görə dedim, tez bişirim. İlk öncə pətənəkləri təmizləyim, yuyum. Qoyum bu biraz qaynasın, yumuşasın. Bizde uşaqlar ciğerini xoşlamırlar deyə. Ona görə ciğerini almadım. Ama pətənəyini xoşlayırlar. Qeşəng kartoş qaynağı soğanla bişirirəm deyə. Yeməli olur, yeyirlər. Doğradım hamısını. İndi bunu yaxşıca yuyum, qoyum qazın üzərində, bu burada bişsin. Mən də keçeyim başqa işləri görməyə. Yağışlı, küləkli bir hava var ki, bizdə bugün yağış kəsibdi. Dedim, tez gəlin, biraz ispanaq göy-göyərti yığım. Biraz bu pazının yarpaqlarından da yığacam duyğuya. Yığım tez. Havaya etibar yoxdur. Bir de gördük ki yine yağdı. Düzdür, biraz əziyyət olacaqdı, palçıqlıdır. Yumaq, ama ki heç nə olmaz. Əziyyət de olsa yığacağım. Torba getirdim. Hamısını yığacağım torbanın içerisine. Çünkü biraz çox yığacağım da. Həm döyüğü açsın, həm də ki börek pişireceğim diye onun için. Temizliğe temizliğe yığacağım ki birce eva taranda yumağı kalsın. Geçenki cincilim de var. Biraz da duyguya yığacağım cincilim. Düz de. Ellerim üşüdü. Ama ki üşüse de yığacağım. Bir soyuq var ki bizde. Bir soyuq var bizde. Yəqin ki qar yağar. Çünkü Stavropola qar yağardı. Oralara yağırsa burada yağar. Altı tərəyin üzerine ütmüşüm. Görün ne geçek klunkanı açtım ki biraz hava vursun. Görün ne geçek büyüyübdü.
yığdım, gətirdim. Amma onu deyim ki, çox yığdım. Da elə palçıqlı idi, dedim elə yığmışkən, çünki da doğrayıb buzduğu üçün saxlayaram. Bu qalsın burada, amma qəşəng yuyulasıdır, çünki çox palçıqlıdır. İndi isə yeməyim də ki, pişibdi. Soğanı soyum, birinci yeməyimi pişirim. Sonra keçim, göz-göyərtin yiyim, çünki Yusifin 4 dərsi var. İndi harada olsa gələcəkdir, gələn kimin ac olur. Yeməyini yesin. Sonra döyğa ilə yürəyi pişirərəm. Soğanı çox qızartmıram, biraz qovurdumsa əlavə edirəm içərisinə pətənəkləri. Biraz da kartuşka soydum, onu da qızardıb, ən sonda içərisinə əlavə edəcəm. Qapağını örtüb. Vamxodda qoyacam ki, burada yaxşıca pişsin. Kartuşkam qızarınca mən də vaxtım boşa getməsin deyə göy-göyərtilərdən yuyacam. Nə yuyaram, yuyaram da. Yuyum ki, yeməyimi pişirə-pişirə. Yoxsa gözləsəm ki, yeməyim pişsin, qutarsın. Sonra göy-göyərtini yuyum. Onda çatdıra bilmirəm. İşim qarışır işimə. Göy-göyərti də ki, eləcə palçıqdır, palçıq. Yeməyim artıq hazırdır, amma biraz qaynadacam da, bu da mənim pətənək yeməyim. İnan ki, o qədər dadlı ləzzətlidir ki, pətənək sevməyən belə bu yeməyi sevə-sevə yeyir. Çox qəşəng dadlı ləzzətli yeməyim alındı. İndi vamxodda bir 5-10 dəqiqədə də pişirib söndürəcəm. Yudum hamısını, hamısını bir-bir bu cür ayırıb yumuşam, yarpaq-yarpaq yumuşam. Çünki palçıqlıydı. Hamısını yumuşam, amma gözləyəcəm, biraz tam suyu çəkilsin. Sonra doğruyam. Döyğan pəncərini doğradım, amma bu çoxdur da, hamısını istifadə etməyəcəm. Onsuz qatığım da azdır. 3 litr sübün qatığını çalmışam. İndi bundan biraz götürüm, həm mayaya, həm də birdən sarımsaq qatığı falan edirik də, ehtiyac olur. Düzdür, həftədə 2 dəfə alıram, süt qatığı çalıram, amma nə qədər də alsam, birdən görsən, ehtiyac olur. Evdə olsun deyə həmişə balaca bankada götürüb saxlayıram.
Sırpıcı inanıldı bunu. Yakışıldı. Açın. Burada da iki dənə yumurta, biraz düyü, biraz qatıq, bir xörək qaşığı da un tökəcəm içərisinə. Qarışdırayım bunu. Biz doğanın neyi varsa, ne gedirse, düyü, yumurta, göygərçini, hamısını əlavə edib, birlikte koyuruq qazın üzerine pişir. İndi hazırladığım bu cür. İndi də göndərirəm pişməyə. Bu pəncərədə yığıb paketə buzluqda saxlayacağım. Doğum artıq pişdi. Bəh, bəh, bəh. Görün necə gözəl görünür. Kənd qatığının döyğansa bir başqa cür olur. Südü alıram, özüm qatıq çalıram. Surudundan qişəng döyğa bişirirəm. İndi döyğamı qoyum soysun. Burada bir dəstə göy soğan götürmüşəm. Bir də kişni, şüyüd, ıspanaq. Bunu da doğruyuram börək üçün. Quru soğan da əlavə edirlər. Amma mən əlavə etmirəm quru soğan, göy soğan əlavə edirəm. Bir də ki, çox adam göygərçini suda biraz pötlədib, sonra böreğin içərisinə əlavə edir də. Xəmirin içərisinə, ya lavaşına, midən lavaşın içərisinə əlavə edir. Amma mən o cür etmirəm. Elə bu halda, belə deyim, çiğ halda göygərçini doğrayıb, yerləşdirirəm lavaşın içərisinə. Hazır lavaşdan hazırlayıram. Mən həmişə heç vaxt xəmirini yoğurmamışam da. Həmişə hazırla başlamayacağım. O da çox qəşəng olur. Elə bil ki, kəpə kimindir də. Kəpənin biraz başqa forması. İndi bişirdikcə görürsünüz. Bu göygərtiləri də doğrayım. Çox balaca-balaca doğramıram. Biraz büyük doğrayıram ki, bu bişincə təmiz göygərti orada yumuşalır. Sosunu hazırlayıram. 2 adet yumurta. Yarı stəkan süt. Yarı stəkan duru yağ. 4 xörək qaşığı da qatıq. Bunu qəşəng dolu dolu xörək qaşığı oldu hamısı. İndi bunu yaxşıca çalacağım. Biraz da duz əlavə edəcəm. Göygərtini də biraz duz töküb qarışdırım. Keçim hazırlamağa. Oh,
hazırladığım bu sosdan lavaşın üzerine çekeceğim. Her bir tarafına geçişçe çekeceğim. Çünkü bunu da deneyeyim, bu hazırladığım bu sosdan. Yaxşı çektim, daha sonra göy-göyərtidən səpirəm lavaşın üzərinə. Daha sonra bu şəkildə bükürəm. Bükdüm. İndi sən bu qaydada bükürəm. Mən bu tavada bişirəcəm. Sobaya da gedir bu tava. Ona görə bu şəkildə hazırlayıb tavanın içərisinə yığıram. Eyni qaydada ikinci lavaşı hazırlayıram bu şəkildə. Hazırladım. Bu qaydada 3 dənə lavaşdan istifadə elədim. İndi qalan bu qarışımı tökürəm üzərinə. Üzəri də gözəl görünsün deyə üzərinə qəşəng çörək otu səpirəm. Artıq hazırdır. Əvvəlcədən istədiyim sobada 180 dərəcədə göndərirəm bişməyə. Pişdim. Görün nə qəşəng görünür. İndi bunu bu qabdan çıxartmaq lazımdır. Görün necə çıxartacağam. Çıxartdım. Görün necə gözəl görünür. İndi qəşəng bunu doğrayım, verim, uşaqlarım yesin. Allah hər kəsin canını sağ eləsin, qazanını qaynar eləsin inşallah. Sizlər də göz haqqınızı halal edin. Bugünlük də məndən bu qədər olsun. Sağ olun, Allaha əmanət olun. İnşallah gələn bir videolarda görüşmək ümidi ilə. Sağ olun, hələlik.